Ukraynanın Irpin şəhərində Azərbaycanın görkəmli elm xadimi Akademik Zərifə Əliyevanın anadan olmasının 94-cü ildönümünə həsr olunan anım tədbiri keçirilib. Daha ətraflı Ukrayna və Şərqi Avropa üzrə xüsusi müxbirimiz Möhsüm Qədiroğlunun video materialında. Tədbir iştirakçıları əvvəlcə Azərbaycana görkəmli elm xadimi Akademik Zərifə Əliyevanı İrpin şəhərindəki büstünün önünə gül qoydular. Akademik Zərifə Əliyevanın Azərbaycan tibb elminin inkişafındakı misilsiz xidmətlərindən danışan Azərbaycan-Ukraynadakı səfiri Azər Xudiyev İrpində görkəmli elm fədaisinin adını daşıyan İstirahət Parkını və Mərkəzi Küçənin ölkələrimiz arasında dostluq körpüsünə çevrildiyini dedi. 2 il əvvəl Kroş şəhərindəki 12 saylı orta məktəbə də akademikin adına verilməsini tarixi hadisə adlandırdı. İrpin şəhər merinin müavini Dimitri Xristiyuk, Zərfə Əliyevanın 12 saylı orta məktəbin direktoru Valentin Antoniyeva və digər çıxış edənlər akademikin mənalı ömür yolundan danışaraq bildirdilər ki, Heydər Əliyev kimi dahi bir şəxsiyyətin sədaqətli ömürgün yoldaşı olan Zərfə Əliyeva əsl ziyalı alim, mehriban və qayğıkeş ana idi. Qürur duyuram ki, Zərifə Əliyeva kimi görkəmli elm xadiminin adını daşıyan məktəbin direktoruyam. Zərifə Əliyeva görkəmli alim olmaqla yanaşı, həm də dünya şöhrətli siyasi xadim, müdrik və dahi şəxsiyyət Heydər Əliyevin ömür gün yoldaşı, nüfuzlu dövlət başçısı İlham Əliyevin anası olub. Qürur verici haldır ki, belə bir dəyərli şəxsiyyətin xatirəsi Azərbaycanla yanaşı Ukraynada da böyük ehtiramla yad olunur. Tədbir iştirakçıları akademikin adını daşıyan 12 saylı orta məktəbdəki xatirə muzeyi ilə də tanış oldular. Muzeydəki akademik Zərifə Əliyevanın zəngin həyatını və səmərəli elmi fəaliyyətini əks etdirən fotokompozisiya tədbir iştirakçılarına duyğulu anlar yaşatdı. Möhsüm Qədiroğlu, Südabə Cangirli xəbərlər.